Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Moskova'da yaşayan tanınmış müğənni İlgar Əsgərov vəfat edib. Oxu24.com haber verir ki, 42 yaşlı müğənni martın 25-də qəfil ürək tutmasından dünyasını dəyişib. Yaxınları bildirib ki, əslən Ordubad rayonunun dəstə kəndindən olan İlgar Əsgərov bir müddət əvvəl Bakıya gəlib və Novruz bayramını Azərbaycanda qeyd edib. O Bakıda bir neçə toyda da iştirak edib və martın 23-də Moskovaya yola düşüb. 2 gün sonra isə müğənni qəfil dünyasını dəyişib. Allah rəhmət eləsin, ruhu şad olsun.